Bir-birinə maraqlı xəbərlər, ən isti hadisələr, baş verən olaylar. Bütün bunlar haqqında harda xəbərdar olmaq olar? Əlbəttə ki, ATV Maqazini onlarla'nın xəbər turunda. Odur ki, ekrana biraz da yaxın əyləşin. Xəbər turu başladı. Xeyli vaxt başı pedagoji fəaliyyətinə qarışan əməkdar artist Gülüstan Əliyeva qarşımıza yeni işi ilə çıxdı. İfa etdiyim Zabul kompozisiyası üçün çəkilən film konsertinin təqdimatını edəcəm bugün. Çox sevindiricidir mənim üçün bir daha ki, məhz muğam kompozisiya, yəni məhz Zabul kompozisiya üçün mən bu zəhməti çəkmişəm. Milli Abuhavada çəkilən filmdə Gülüstan xanımın aktrisalığı da gözlərdən qaçmadı. Heşkimin yadigarı. Kompozit şəkildə onu ortalığa çıxarda bildik. İnşallah özünüz də qiymətini verərsiniz. Xalq artisti Gülyanaq Məmmədova isə yeni imici ilə bizi təəccübləndirdi. Həmişə deyirlər, onsuz da hara getsəm deyirlər ki, hətta Türkiyədə belə, bu qız Selin Dion ona bənziyor, hər zaman bunu deyirlər. Gözəl sənətkar yenə Selin Diona bir almanın yarısı qədər bənziyirdi. Makyajla da, makyajsız da oxşarlığımız çoxdur. Növbəti xəbərimiz isə istedadlı aktivist Siyavuşdandır. Adım Siyavuş Dirəxti, İsveçdə doğmuşam, o da böyütmüşam, 27 yaşı var, amma indi vətəma gəlmişim. 2016-cı ildə Forbes jurnalının üz qabığında şəkli yer alan və dünyanın ən güclü 30 gənc toplusuna düşən təmsilçimiz yeni planları haqda da elə xəbər turuna xəbər verdi. 2016-da Forbes jurnalda düşdüm, 2013-da bir medal tutdum, İsveçin dövlətdən verdilər mənə. 2020 və 2021-də istəyirəm mütləq inşallah Forbes jurnalı gətirəm bura. Professor, tarzən, əməkdar, incəsənət xadimi Məmməd Ağa Kərimov isə bu həftə 70 illik yubileyini Milli Konservatoriyada qeyd etdi. Mən bugünkü günün təşkil elədiklərinə görə Azərbaycan Milli Konservatoriyasının rektoratına dərindən minnətdarlığımı bildirirəm ki, onlar mənim neçə illik zəhmətimi yüksək qiymətləndiriblər. Krifey sənətkarı həmkarları təbrikə yığışdı. O gün olsun ki, 90 illiyini keçirdi. Ən əsas can sağlığı və yeni-yeni uğurlar. Arzum budur ki, Məmməd Ağa mənim ondan da sonra da pedagoji fəaliyyətini davam elətdirsin. Mən onu bu yübley münasibəti ilə təbrik edirəm. Mən ona can sağlığı və onu çox dostluğunu onu çox dəyərləndirirəm. Çoxdandı gözə dəyməyən xalq artisti Eyyub Yaqubov da xəbər turuna sazlı sözlü gəlib. Yaradıcılıq işləri davam edir, Allaha çox şükür. Yeni layihələr var, yeni işlər var. Sənətkarın yeni işləri də ki, nə birdir, nə də ki, iki. Say-say bitmir. Aygün Səmədzadə ilə yeni bir mövzu üzərində işləyirik. Və bir də ki, Elçin İmalovla bərabər Sovetski mahnısını rus dilində Allah qoysa onu lentə yazmağa hazırlaşırıq. Ürəklərdə yaşı yazaldı Sovetski. Və nəhayət gəldik, çıxdıq daha bir xəbər turunun sonuna.